Hüquqlarınız pozulursa, haqqınızı tələb etməlisiniz. Borcum var, gətirib 15 min dolar faizi ilə, dəbbəsi ilə yığıblar. Yəni, bu fikirləşməyin ki, mən ona düşmürəm, düşürsəm. Hara müraciət edəcəyinizi bilmirsinizsə, qanunla bizə baxın. Vətəndaşlar bilməlidir ki, alqı-satqı eləyərkən rəsmiləşdirməkdə məntiq var. Vəkil məsləhətini dinləyin. Banklar özləri özü üçün yüngülləşdirmək üçün faktiki olaraq vətəndaşları pis vəziyyətə salıblar. Bugün saat 15-də qanunla bizdə.